Bir müddət əvvəl mediada mərhum prezident Əbülfəz Elçibəyin oğlu Ərturqut Əliyevin siyasətçi Nemət Pənahlını məhkəməyə verəcəyi barədə məlumat yayılmışdı. Daha sonra isə Ərturqut Əliyev bu xəbəri təkzib edib və məhkəməyə müraciət etmək fikrindən daşındığını bildirib. Məsələnin səbəbi Nemət Pənahlının Əbülfəz Elçibəyə ittiham edən açıqlamaları, o cümlədən meydan hərəkatı zamanı toplanmış 10 milyon manat vəsaitin Elçibəy tərəfindən mənimsənildiyini iddia etməsi olub. Qlobal Infoza danışan Elçibəyin köməkçisi olmuş Oqtay Qasımov Ərturqut Əliyevlə əlaqəsi olmadığını bildirib. Stat: İndi nə baş verdiyini dəqiq bilmirəm. Çünki xatırlayıram ki, ilin əvvəlində Nemət Pənahlı yenidən böhtanlar səsləndirəndə Ərturqut belə bir fikir bildirmişdi. Oqtay Qasımov Nemət Pənahlının Əbülfəz Elçibəyə şər atdığını deyib. Son dövrlərdə Nemət Pənahlı yenə də ittiham və böhtanları davam etdirir. Nemət Pənahlının Əbülfəz Elçibəyə neqativ münasibəti yeni deyil. Biz zaman-zaman Nemət Pənahlının dilindən Əbülfəz Elçibə ilə bağlı müxtəlif ittiham və iftiralar eşidirik. Düşünürəm ki, onun Əbülfəz Elçibəyə münasibətinin kökündə müxtəlif səbəblər ola bilər. Bunun hansısa sifariş və ya təlqinlə bağlı olması da istisna edilə bilməz. Amma mənim fikrimcə əsas səbəb Nemət Pənahlının Əbülfəz Elçibəyin Milli Azadlıq Hərəkatının lideri olmasını heç bir formada həzm edə bilməməsidir. Baxmayaraq ki, vaxtilə Nemət Pənahlı Əbülfəz Elçibəyi Naxçıvanda cəbhəçilərlə görüşlər və toplantılar zamanı publik şəkildə özünün mənəvi atası adlandırıb. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz.